Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərimiz. Bugün sizə 21 min manata belə bir yeni tikili həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Sabunçu rayonu, Maştağı qəsəbəsi Pajarnənin yaxınlığında. 0,5 sot torpaq sahəsinin içindədir. 2 otaqlı evdir, qoşadaş evdir. Çox təcili satılır, qiymət 21 min manat deyilir. Real alıcıya da qiymətdə indirim olunacaq. 145 və 186 sayılı marşrut xətti evin çox yaxınlığından keçir. Bu qonaq otağı. Evin ümumi sahəsi 45 kvadrat metrdir. Bu da yataq otağı. Polları laminatdır. Dört tərəfi də qoşadaşdır. Sənət bələdiyyə. Qiymət 21 min manat. Videomuzu sona qədər izlədiyiniz üçün təşəkkürlər.